Bu videoda Docker'ın əsas komponentlərindən olan image və konteyner haqqında danışırıq. Docker image, Docker konteyner yaratmaq üçün istifadə olunan bir şablondur. Necə ki, əməliyyat sistemlərinin qurulması üçün ISO image fayllardan istifadə edirik, eləcə də Docker konteynerləri işə salmaq üçün imaglər istifadə olunur. Biz hazır imaglər istifadə edə bilər və ya base imaglər istifadə edərək öz tələblərimizə uyğun yeni imaglər də yarada bilərik. Bunun üçün Docker fayl istifadə etməliyik. Docker fayl içərisində göstərilən hər bir komanda image üzərində əlavə bir layer yaradır. Eyni image ikinci dəfə build edəndə yalnız dəyişdirilmiş layerləri yenidən yaradır. Bəhs etdiyimiz mövzu sizə qarışıq görünə bilər, ancaq demo dərsləri izlədiyinizdə bu qarışıqlıq aradan qalxacaq. Şəkildə göstərilmiş Docker fayla nəzər salaq. Sizcə bu Docker fayl ilə yaradılmış image-də neçə layer olacaq? Bəli, 4 layer və bu layerlər read-only olur. Sadəcə oxuna bilər. Dəyişiklik etmək üçün Docker fayl üzərində düzəlişlər edib yenidən build etməliyik. Ancaq bu image-dən istifadə edərək bir konteyner işə salsaq, bu zaman bu layerin üzərinə sonuncu konteyner layeri əlavə olunur. Hansı ki, bu layer həm yazıla, həm də oxuna bilir. Konteynerlər üzərində əməliyyat apararkən bu mövzuya bir daha toxunacaq. Konteyner isə az əvvəl bəhs etdiyimiz image-in işləş halıdır. Docker CLI istifadə edərək konteynerlər yarada və üzərində müxtəlif əməliyyatlar apara bilərik. Və unutmayın ki, konteyner üzərində edilən hər bir dəyişiklik konteyner silindiyində silinəcək. Bu məsələni aradan qaldırmaq üçün Docker volume istifadə edə bilərik ki, buna da irəlidəki mövzularda ətraflı şəkildə toxunacaq. Yaradılmış hər bir konteyner default olaraq ətraf mühitdən və digər konteynerlərdən izolyasiya olunur. Biz istəmədiyimiz müddətcə heç kəs kənardan konteynerə müraciət edə bilməz. Docker konteyner yaratmağın ən sadə halı üçün Docker run it nginx komandasına nəzər salaq. Bəs yaxşı, bu komandanı icra etdiyimizdə nə baş verir? İlk olaraq Docker host üzərində nginx image-ni axtarır. Əgər bu image əvvəlcədən yüklənməyibsə, Docker onu Docker hub üzərində yükləyir. Daha sonra həmin image-ə yeni bir konteyner layer əlavə edir və konteyneri Docker üzərində olan default network-ə bağlayır. Network haqqında da ətraflı müzakirələrimiz olacaq. TI parametr sayəsində isə həmin konteyner üzərində 1005 terminal çalışdırılır və birbaşa konteyner içində komanda yazmağımızı təmin edir. Bu tip işlədilmiş konteyner terminalından çıxış etdiyimizdə həmin konteyner də söndürülür.